Milli Şuranın üzvü Eldəniz Quliyev mətbuata verdiği açıklamada Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlunu dılğır adlandırıb. O daha sonra bildirib ki, istər Cəlaloğlu, istərsə də onun kimi Milli Şuranı hədəfə alan Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevin, Yaşıllar Partiyasının sədri Mais Güləliyevin, Azadlıq Partiyasının sədri Əhməd Orucun və digərlərinin şurada təmsil olunması qeyri-mümkündür. Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu isə Eldəniz Quliyevin ona dılğır deməsinə münasibət bildirərkən kəskin fikirlər səsləndirib və Quliyevi ağılsız köpək adlandırıb. Ağıllı adamlar it hürəndə cavab verməz. Eldəniz Quliyev kimi ağılsız köpəklər hər gördüyünə hürər.